övladımıza kömək eləyəsiniz ki, bu uşaq yerisin, 7 yaşındadır, bu da yerimək istəyir, bu da vətən keşiyində durmaq istəyir, deyir, mən saldat olmaq istəyirəm, hayata, mən nə vaxt yeriyəcəm. Yəni, bu çox bir çətindir, yəni bir valideyn üçün çox çətindir bu. Yəni, bu sözləri eşitməyə, əqqağı girmək istəyirəm, yerimək istəyirəm. Qarabağ döyüşçüsü Kamal Qasımovun övladının əməliyyata ehtiyacı var. Onun sözlərinə görə, övladı doğulduqdan sonra Rusiyanın paytaxtı Moskva şəhərində əməliyyat olunub. Hazırda isə övladının yeriməsi üçün İsraildə əməliyyata ehtiyac var. Kamal Qasımov xeyirxah insanlara səslənərək onlardan kömək istəyib. Allahın salamı olsun sizə. Mən Kamal Qasımov, Azərbaycan Respublikasında yaşayıram. Mənim problemim, mən Azərbaycan Respublikasının suverenliyi uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Könüllü olaraq 16 yaşında döyüşlərdə iştirak eləmişəm. Hətta belə əsir belə düşmüşəm. İndi bu vətəndən bir şey istəyirəm ki, mənim evladıma kömək eləsinlər ki, mənim bu Hüseyin balam yerisin. Yəni, bu Hüseyin balam yeriməsi İsraildə əməliyyat olunmalıdır. Ən axırıncı əməliyyatdır. 8 günlüyündə Moskva şəhərində əməliyyat elətdirmişik. Günü bugünə qədər, yəni, yaxşı insanların sahəsində bu vəziyyətdə gəlib çıxıbdır mənim evladım. İndi də bu əməliyyatı, ən axırıncı iki əməliyyatı qalıbdır. Bir sinir bərpası, bir də oma bərpası. Bunların ikisi də İsraildə həkim müraciət etmişik. Həkim deyib ki, mən sizin evladınızı yedirəm. Çox yüksək məbləqdə pul istəyiblər ki, 150 min dollar vəsait istəyiblər. Ona da imkanımız yoxdur. Mən Bakı şəhərində yaşayıram, özüm kirədə qalıram. Vəziyyətimiz çox çətindir. Heç bir yardım, heç bir kömək almıram. Yəni, nə pensiya alıram, nə veteranlıq klinikası var, nə yardıma yardım verirlər. Harada gedirəm, qapının üzümə bağlıdırlar, deyirlər, biz dikdə ölürük, biz heç bir kömək eləyə bilmərik. Bayaq, sizdən çox xahiş edirəm, bizə kömək eləyəsiniz, bizim evladımıza kömək eləyəsiniz ki, bu uşaq yerisin, 7 yaşındadır, bu da yerimək istəyir, bu da vətən keşiyində durmaq istəyir, deyir, mən saldat olmaq istəyirəm, hayata, mən nə vaxt yeriyəcəm. Yəni, bu çox bir çətindir, yəni, bir valideyn üçün çox çətindir bu. Yəni, bu sözləri eşitməyə, əqqağı girmək istəyirəm, yerimək istəyirəm. Xahiş edirəm, köməyinizə əsirgəməyin bizdən. Allaha əmanət olun. Bu vətəndən bir tək bunu istəyirəm, başqa heç bir şey.